Pür yaşaram. Hansı çılgın mənə zəncir vuracaq onu şaşaram. Kükrəmiş sel kimiyəm, bəndimi çeynər aşaram. Yırtaram dağları əncinlərə sığmam, daşaram. Qəlbin atağını sarmış da bulat zirehli divar. Mənim iman dolu köksüm kimi sərhədim var, ulusum. Qorxma necə böylə bir iman boğar, mədəniyyət dediyin tək dişi qalmış canavar. Arkadaş, yurduma alçaqları uğratma sakın. Sipər et sinəni dursun və həyatsızca axın. Doğacaqdır sənə vəd etdiyi günlər haqqı kim bilir? Bəlkə sabah, bəlkə sabahdan da yaxın. Bastığın yerləri torpaq deyərək keçmə tanı. Düşün altındakı minlərcə kəfəlsiz yatanı. Sən şəhid olursan incitmə yazıqdır atanı. Vermə dünyaları alsan da bu cənnət vatanı. Kim bu cənnət vətən uğrunda olmaz ki fəda? Şühədə fışqıracaq torpağı sıxsan da şühədə. Canı cananı bütün varımı alsa da xuda. Etməsin tək vətənimdən məni dünyada cüda. Ruhumun səndən ilahi budur ancaq diləyi. Dəyməsin məbədimin köksünə naməhrəm əri. Bu azanlar ki şəhadətlərin dini təməli. Əbədi yurdumun üstündə mənim indəməli. O zaman vəcdirə mincə səcd edər varsa daşım. Hər cərhamda ilahi quruyub qanlı yaşım. Fışqırır ruhi mücərrət kimi yerdə nəşim. O zaman yüksələrək ərşə deyərək bəlkə başım. Dalğalan, sən də ey şəfəklər kimi nazlı hilal. Olsun artıq tökülən qanlarımız hamısı halal. Əbədiyyən sənə yox, xalqıma yox, bil ki zaval. Haqqıdır hür yaşamış bayrağının hürriyyəti. Haqqıdır haqqa tapan millətin istifadə.